Hazırda yanımda Qarabağın baş məşqçisi Qurban Qurbanov var. Qurban müəllim, təbrik edirik ilk öncə sizi. Oyunu dəyərləndirməyinizi istəyərdik. İlk öncə futbolçularımı təbrik edirəm. Çox vacib qalibiyyət idi və çox yaxşı, çox istəkli idilər bu oyuna və çox düzgün, çox sıx müdafiə olunan bir komandaya qarşı oynuyorduk. Hansı ki, ümumiyyətcə, oyun boyu demək olar ki, çətinlik çəkdik bu müdafiəni yarmaqda. Amma hər bir halda futbolçular sona kimi diqqətli, sona kimi aktiv oldular və sonda vacib bir qalibiyyət qazandıq. Və belə yaxşı oyun oldu. Futbolçularımı təbrik edirəm. Növbəti olaraq ilk dövrə geridə qaldı. Bu dövrədə komandanızın çıxışından razı qaldınız mı? Bəli, tam razı qaldım. Biraz baxmayaraq, xeyli oyunlarda, çox oyunlarda rotasiyalar elədik və hansı ki, digər futbolçular, yəni bugün turnir cədvəlində birinci də olmamız üçün çox əziyyət çəkdilər və çox da digər futbolçularımıza deyərdim ki, kömək oldular və daha da hətta aktiv oldular bu oyunlarda. Bu maçda gördük ki, Musa Qurbanlıya əsas heyətdə yer vermişsiniz. Bunun haqda nə demək istəyərdiniz? Bütün futbolçulara biz çalışırıq şərait yaratmağa və Musanı bilirsiniz, xeyli vaxt idi zədədən sonra imtihan bərpa olunmamışdı və son vaxtlar demək olar ki, məşqlərdə aktiv idi və bugün belə bir şans düşdü əlimizə, hansı ki, bundan istifadə elədik. Həm o, həm də Kaşuk, yəni bugün ilk oyunları idi əsas heyətdə və belə hər ikisindən, yəni onların bugünkü hazırlığına görə razı qaldım. Son olaraq bilirik ki, milli komandaların oyunlarına görə yaranan fasilədə komanda olaraq necə istifadə edəcəksiniz? İlk öncə milli komandamıza uğurlar arzulayıram hər iki oyunda, amma inanın ki, mənim üçün çox çətindir. Çünki mən demək olar ki, son iki ayda komanda bir normal hazırlıq görməyib. Üç gündən, dörd gündən bir oyunlar və daima heyət, bir heyət milli çempionatda oynayır, digəri demək olar ki, daha çox Avroliqada. Bu komandanı bir yerdə məşqəl etdirmək, hazırlamaq mənim üçün çox çətindir. Buna görə bizim çatışmayan cəhətlərimiz çoxdur, amma başqa bir çıxış yolumuz yoxdur. Yəni çalışıb yenə bu arada bir neçə gün futbolçularımıza istirahat verib və çalışıb ki, əlimizdə olan futbolçularla normal bir hazırlıq keçməyə. Təşəkkürlər Qurban müəllim, növbəti maçlarda sizə uğurlar arzu edirik.